Selam dostlar. Etibar, daha doğrusu Ezve Veliyev'in kitabından devam edin suallara. 25'e kadar gelmişti, 26. sualdan başlayırıq. Deməli, İbrahim ədədin rəqəmlərini toplayır. Tutaq ki, məsələn, belə deyə də, ən azı bir rəqəm, 95'dir. Rəqəmlərini toplayır, eləyin neçə? 9'dan 5'i toplayanda. 14. Bax, bu formada deyir. Ədədin rəqəmlərini toplayır, cəm 9'dan böyük olarsa, yəni topladığı cəm, məsələn, mən bayağı aldım 14. 9'dan böyükdür. Tək rəqəmli bir ədəd alına qədər rəqəmləri yenidən toplayır. Bax, 1 ilə 4-ü 1 ilə toplayanda 25. Tək rəqəmi aldı, deyəndir. Deməli, ədədin rəqəmlərini toplayır. Tək rəqəm olana qədər, belə deyək, toplaya-toplaya gedir. İbrahim 1-dən 100-ə kimi, yəni 1-100 daxil burada, 100-ə kimi olan ədədlərdən bu əməl etdiyini neçə dəfə 1 ədədini istifadə edər? Deməli, əgər 1-dən 100-ə kimi 1-100 daxil olsa, neçə dəfə bir rəqəm eləyəcək? Təbii ki, birinci 1, yəni 1-in rəqəm cəməli 1 eləyəcək. Sonra 10. Niyə? Çünki 1-lə 0-ı toplayar, eləyər rəqəm cəmi 1. Sonra 10 neçələr varmı? Məncə var, 19. Niyə? Çünki 1-lə 9 toplayar, 10 eləyər, təzədən 1-lə 0-ı toplayar, 1 eləyər. Düzdürmü? Baxın, 1-lə 19-da... 1 ilə 9 toplayar 10 eləyər. Dərdən 1 ilə 0 toplayar 1 eləyər. Yəni, 1 ədədini ala bilər 19-da. Sonra 20 neçələrdən 28 var. Belə deyək də, artıq biz nə görürük burada? Rəqəm cəmi 1 verməsi üçün biz burada, belə deyək də, birinci mərtəbəyə 2 rəqəmdən söhbət gedirsə, birinci mərtəbəyə 1 yazırıqsa, o birisində 0 yaza bilərik. Sonra birinci mərtəbəyə 1 yazırıq, 9 yaza bilərik. Sonra birinci mərtəbəyə izi artırırıq da 2, 8 olar, 3, 7 olar. 10 eləməliyik. Belə çıxır ki, biz 10 almalıyıq ki, sonra rəqəm cəmi 1 olsun. Aha. Deməli, onu da belə çıxır ki, 28-dən sonra mən 30, 7 yazmalıyam ki, 3-dən 7, 10 eləsin, rəqəm cəmi 1 eləsin. Sonra 46 yazmalıyam. Sonra 55-i unutmuram. 55. Sonra 60 neçələrdən 64. Yəni ki, 64 yazsam, 6 ilə 4 toplayaram 10 eləyər, 1 ilə 0 toplayaram 1 eləyər. 64, sonra demək 73, 82, yəni rəqəm cəmi 10 eləyənlər bizə lazımdır. 91 və 100-ün özü. 100-ün özü, çünki 1, 0, 0 toplayanda da 1 eləyəcək. Və salam məncə. Neçədən oldu burada ədəd? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 dənə. Yəni, cavab olacaq, yəni mən düşündüyüm məntiqlə 12. 12 dənə bir rəqəm. Sonra 27-ci suala baxaq. 27-ci sual da biraz nisbətən sadə suala oxşuyur. Deməli, firma sözüdür, firma sözüdür. Bu, bunun güzgə əksinə baxmalıdır. Güzgə əksinə baxmalıdır. Mən də düşünürəm ki, əgər bu firma sözü, baxın, belə olsa, firma olsa, bunun güzgə əksi, bunun güzgə əksi. Nə olacaq? Elə bir F-nın güzgə əksinə bir dənə fikir verin. Tərsinə yerləşəcək də, belə olacaq. İ, yəni tərsinə simetrik olaraq elə İ qalır. R belə olur, fikir verin. R belə olur. Yəni, R-dan sonra fir, M gəlir. M simetrik elə özü simetrikdir. A da simetrikdir. Yəni, mənim aldığım burada cavab, baxın, bu formada olmalıdır. Yəni, mən belə düşünürəm. Əgər güzgüdə əksini görürsəm. Deməli, mən burada nə almışam? A, M ilə başlayan. Amma düz formada da, deməli, A, C ola bilməz, D ola bilməz. Mənim cavabım, mən tapdığım cavaba görə B variantıdır. Oxşuyurmu? Bəli, birə-bir oxşuyur. Yəni, burada verilən tapdığım cavab B variantında kimi qeyd olunub. Yəni, mən suala düzgün başa düşmüşəmsə. Sonra, 28-ci sual. Bəli. 28-ci sualda, deməli, mən nə edəcəm bunu? İndi fikir verin, iki cür göstərəcəm. Deməli, tərəfləri 8 olan kiçik kvadratlar var. Yəni, bu kvadratların hər bir tərəfi 8-dir. Baxın, bura 8-dir, bura 8-dir, bura 8-dir. Sonra bura, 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 bura və bura. Düzdürmü? Düzdür. İndi, olan kvadratda yeni bir figur əldə edir. Figurun perimetri aşağıdan uşaqların hansının boyun hündürünə... Bunun birinci perimetrini tapaq. Sonra variantlarla bir işləyərik, görəsən hansı perimetrə uyğun gələ bilər, boy uzunluğu. Bunun perimetrini tapmaq üçün bizə axı bu hissələrimiz qaldı, fikir verin. Baxın, bu hissələrimiz qaldı. Və
Mən də deyirəm ki, bu hissələr bərabərdir. Yəni, birləşib bir dənə 8 əmələ gətirəcək. Yəni, bununla bu birləşib bir dənə 8 əmələ gətirəcək. Hə, ondan burada da var, bu 2 dənə xətt. Bunlar da birləşib bir dənə 8 əmələ gətirəcək. Vəssalam. İndi 8-ləri hesab olmaq lazımdır. Təbii ki, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə. 10 dənə 8 neçə eləyir? 80. 80 santimetr. 80 santimetr, baxın, B variantındakı uşağın boyu verilib ki, 80 santimetr. Yəni, cavab B variantı. Hə, burada sual yaranır ki, bəs hardan bilək ki, hardan bilək ki, bu 2 dənə bu birləşib 8 verəcək. Təbii ki, ona aid bir yol göstərək. Deməli, əgər bura 8-lər qalır yerində də, bura 8-dir, bura 8-dir, bura 8, bura 8, bura 8, bura 8, bura 8. Yəni, nə demək istəyirəm? Bu ikisinin 8-ə bərabər olmağı və yaxud da bu birisi ikisinin 8-ə bərabər olmağı. Söhbət, baxın, bu uzunluqlardan gedir. Bu uzunluq və bu uzunluq. Bura qalmış da perimetri hesablamaq üçün. Perimetr ətrafdakı bütün hər bir şeyi toplamaqdır. Hə, mən ora bir... baxın, bura axı 8-dir. Bu kvadratdır, bura axı 8-dir ümumisi. Baxın, buradan buraya da məsafə 8-dir. Hə, mən indi mən məsələn bura x desəm. Baxın, bu balaca yeri x desəm. Düzdürmü? Onda... Belə deyək, belə deyək. Baxın, belə deyək. Bura 8-dir. Bu birisi də 8-dir. Buradan buraya gedən məsafə, buradan buraya gedən məsafə 16-dır təbii ki, görünür. Buradan buraya gedən məsafə 16-dır. Həmən bura x desəm, x desəm, demək, təbii ki, burada 8-dir. Belə deyək, belə deyək. Bura bir y desəm, bura bir y desəm, tutaq ki. İndi, təbii ki, burada 8-dir. Düzdürmü? Hə, indi mən baxın, fikir verin, görün, nə aldım burada. Bu yerdə qalanlar, yəni x, 8, y, lap istəyirsə yazaq, x, üstdən gəlsin 8, üstdən gəlsin y, bərabərdir. Axı, digər tərəfdən bu birisi nə bərabərdir? Bu birisi nə mən deyim ki, bax, 16-dır. Bərabərdir 16-ya. Hə, buradan alarıq ki, x, üstə gəl, y nəyə bərabərdir? 16 çıx, 8. Eləyər 8. Hə, biz də tapdıq ki, bu qıraqların nə olması önəmli deyil. X ilə y-nin qıraqların bir yerdə cəmi 8-dir. Bax, bu da bunun ispatı. Sonra 29. Bu da maraqlı sualdır, bu da maraqlı sualdır. Tənasübdən əldə olunacaq, amma bir şey var orada. Deməli, ön təkərin diametri 36-dır. Düzdür. Bizdən deyir ki, neçə dəfə falan falan filan uzunluq da verib burada. Deməli, uzunluğu necə tapırsan dairənin, çevrənin 2πr. 2πr uzunluqdur və bizə də π-ni 3 verib burada. Deməli, π-nin yerinə 3 yazacağım. Və. 2 r nədir? 2 vurulsun r nədir? Diametrdir. Hə, onda mən bunu pi d ilə hesablayacağım. Həm də uzunluq axı pi vurulsun d-dir. Pi vurulsun d-dir. Çünki 2 r-in yerinə mən d yaza bilərəm. Aha, çünki diametri verib mənə burada. Deməli, ön təkərin diametri 36-dırsa, mən ön təkər üçün yaza bilərəm ki, yazın bura ön. Ön bərabərdir. Deməli, ön təkərin diametri 36-dırsa, 36 vurulsun pi. Pi də səndə 3 tax. Verib ki, sənə ki, pi-ni 3 qəbul edin. 3-ü də 36-ya vuranda səndə 108. Aha. İndi arxa. Arxa. Eyni qayda ilə. Arxanın da diametri deyir ki, arxa təkərlərin diametri 90 cm-dir. 90-ı nə edəcəm? Təbii ki, 3-ə vuracam pi-yə. Pi də 3-dür. Eləyəcək səndə 270. Bunları alandan sonra bir tənasib quracam. Deməli, mənə deyir ki, traktorun ön təkəri 300 dövrədir. 300 dəfə dövrədir. Deməli, mən yazmalıyam ki, ön təkəri içində tapmışdım. 308-ə 300 dövr. 300 dövr. Arxa təkəri neçə dövrələr? Arxa təkərində mən bilirəm ki, 270-dir. 270-ə də x dövr. Hə, mən burada indi bir şey yadda saxlayaq. Bir şey yadda saxlayaq. Burada mən çarpaz vurmayacağım. Səbəb nədir? Səbəb odur ki, bunun qabaq təkəri dövrələdikcə, arxa təkəri, belə deyək, qabaq təkəri, məsələn, qabaq təkəri 300 dövr eləyirsə, arxa təkəri az dövr eləyəcək. Az dövr eləyəcək. Variantlardan da baxın, azdır cavablarda. Deməli, burada çarpaz yox. Çarpaz yox. Düzünə vuracaq bunları. Düzə vuracaq, bərabər eləyəcək. Yəni, yazacaq ki, deməli, aradan yazım. 108, elə buradan yazım. 108 vurulsun 300 bərabərdir 270x. 270x. Buradan da deməli, x-i neçə alacağım? X bərabərdir. 108-i vurum.
8'i vururum 300'e. Bölüm 270'e. Bu 0'ı silim buradan. Bu 0'ı buradan silim. Bunu da deməli. 3'e ixtisar yaparım burada 10 qalsın. 3'e ixtisar yaparım burada 9 qalsın. 9 ile de 108 ixtisar gedər məncə 12 eləyər mi? 18, bəli 12 eləyər. Bu da neçə eləyər? Bərabərdir 120. Yəni cavabımız 120 A variantı tapdım. Əgər hesab səhvim olmadısa cavabım belə deyək 120. Sonra 30-cu sual. Bu da maraqlı sualdır. Mən faizlə çıxacağam yola, fikir verin. Hədəf dəymə nisbəti ümumilikdə 100%-dir və 20 atış var. Düzdür mü? 20 100%-dirsə mən bu 20-ni 100% qəbul edirəm. 100%-dir. Sonra yarışmanın nəticəsində qızıl, gümüş, bürünc. Yəni birinci, ikinci, üçüncü yerləri soruşur bizdən kimlər ola bilər. Və burada bizə nümunə verib ki, Aysel 70%-dir. Görürsən neysə atış eləyib. Onu tapmaq üçün mən 100%-i 20 atış götürəcəm. 70% verib də Aysel 70% də götürəcəm. Deməli götürəcəm X. Düzdürmü? 70% Aysel vermişdi, onu yazdım. Və bu tənasübdən, çarpaz vursaq həll eləsək və yaxud da belə edə bilərəm. 120 necə olub? 5-ə bölünüb. Onda 75-ə bölünəcə necə olacaq? X olacaq 14. Yəni Aysel 14 atış eləyib. Qabağına yazdım. Sonra Murad 20-də 13 hissəsi. Nəyin? 20 atışında. Deməli yazacağım ki 20-nin 20-də 13-ü. Vuracağım 20-də 13-ə. 20-lər gələcək, qalacaq 13. Kimi tapdım? Muradı. 13. İndi 10-da 8 hissəsi. 0-10-da 8 nədir? 10-da 8 hissəsi. 10-da 8 nəyin? 20 atışın. 20-ni vuracağım 10-da 8-ə. Kəsimdən yazdım. 20-lə bu gələcək. Burada 2 qalacaq. 2 vur 8 16 da deməli bu şəxsiymiş. Yəni Şəhla. Zəhradakı 4-də 3-ü. Nəyin? 20 atışın. Yenə 20-nin 4-də 3-ü. Vurdum 4-ə. Deməli, bundan bu getdi. 5. 5 vur 3. 15 də budur. Zəhra da 15-dir. Və salam. Bunların neçə atış atdığını tapmışam. Artıq, belə deyək də, ən böyük kimdir burada? Yəni, ən böyük qızıl alacaq da. Yəni, ən çox atış eləyən qızıl alacaq. Burada Şəhladır. Qızıl medalda Şəhlanı seçəcəm. Yəni, B variantı ola bilməz. C variantı ola bilməz. Sonra 16-dan biraz az vuran kimdir? Zəhra. Zəhra 15-dir. Zəhra 15-dirsə gümüşdür. Zəhra 15-dirsə gümüşdürsə bizim cavabımız artıq hazırdır. D variantı. Aysel də ondan sonra gəlir 14. D variantıdır. Bu 30-cu sualda cavab. 31. Ya Allah. Özür dilərim. Deməli, burada deyir ki, Sevda yolun 5-də 2-sini... digər şəxs də sevinc də 25-də 9-un gedir və burada faiz söhbətləri var. Mən ümumi yola 100% deyirəm. Baxın, buradan bura 100% qəbul edirəm. Və faiz nə işləyəcəm elə? 100%. Deməli, yol 100%-də onun 5-də 2-sini tapacağam, 25-də 9-un tapacağam və aralığına qalan məsafə bütün yolun neçə faizini onu tapacağam. Deməli, 5-də 2-sini gedirsə, yazıram ki, 100-ün 5-də 2-si. 100-ü vuram 5-də 2. Bu gedir 20, eləyir 40. Bax, təsəvvür eləyək ki, bu 40% getdi. Baxın, burada tutaq ki, 40% getdi. Sonra, digərdə 25-də 9-un. Deyir ki, 25-də 9-un. Yəni, 100-ün, yazıram ki, 100-ün 25-də 9-un. Vururam 9-a. 25-də 100 gedir, burada 4 qalır. 4 vur 9 eləyir 36. Yəni, 36%-də tutaq ki, bu gedib. 36%-də bu gedib. Deyir ki, qalan məsafə bütün yolun, yəni 100-ün neçə faizidir? Qalan məsafə nə qədədir? 40 buradan getdi, 36 buradan getdi. Deməli, 76% gedib. Nə qədə qalıb bura? 24% qalıb. Deyir, bu qalan 24. 100-ün neçə faizidir? Təbii ki, 24%-dir. Yəni, 100-ü nə istəm vur? Əgər cavabdan almışsansa, məsələn, belə də göstərə bilərəm. 100-ün x faizi nədirsə? Bərabərdir 24-də. Təbii ki, burada 100-lər gedir. X-də bərabərdir 24 alırıq. Yəni, bir sözlə, qalan 24%, obşi 100%-ə neçə faizdir? 24%-ə. Yəni, cavab A variantı. 32-ci sual. Bəli, bu sualda da ola bilər başqa yol olsun. Mən sadəcə sayıram, amma diqqətli olaraq. Deməli, başlayıram buradan. Deyir ki, bizə, ümumiyyətlə deyir ki, şəkildə ən çox neçə düzgün 6 bıcaqlı saymaq olar. Məsələn, düzgün 6 bıcaqlı buna deyir. Baxın, bir dənə saydım.
İndi ikinci məsələn bu 2. Baxın burada yaranan bir altı bucaqlı 2. Sonra üçüncü de yaşılla göstərirəm. Baxın bu üçüncü. Sonra burada deməli qırmızıya qaydaq. Dördüncü 4 4 4 4 4 4. Baxın 5-ci elə bu göy. Qara ilə göstərək. 5-ci baxın burada göy özü elə verib burada şəkildə. 5-ci. Hətta burada 6 da var fikirin. Burada bir dənə də var. 6 6. Sonra 7 7 baxın burada var. 7. Bax bu 7. Sonra burada 1-i də var elə. Bunu ağla göstərək. Baxın bu ağ qələmlə yazıram. 8 və 1 də burada var. Ağ qələmlə yazıram yenidən. 9 dənə tapdım. Deməli cavab mən burada C variantı qəbul edirəm. 9. Kim tapırsa başqasını da tapsın. Amma məncə 9-dur. Bir dənə diqqətlə baxaq. Doqquz tapdım. İndi bəlkə bir yekə ola bilərmi? O ehtimala bir dənə yoxlayaq. Bir dənə diqqətli olaq. Yekə bir altı bucaqlı yoxdur məncə. Yəni o altı bucaqlı yoxdur. Məncə yoxdur. Doqquz tapdım. Sonra 33-cü sual. Aha, bu da maraqlı sualdır. Fikir verək. Deməli burada bu tip suallarda ümumiyyətlə nöqtə nöqtə falan veriləndə qanuna uyğunluq tutmaq lazımdır. Görək nə imiş. Mən burada deməli 1 görürəm ortada. 5 görürəm, 13 görürəm. Və mənə deyir ki 20-ci sıranın ortasındakı ədədi tap. Mən bu sıranı bir dənə də artırıram. Deməli tək ədədlərdir burada 1, 3, 5, 7, 9, 11, 13, 15, 17, növbəti tək ədəd 19. Aha. 19-dan başlayacağam. 19 sonra növbəti 21, 23, 25, sonra 27. 29 və 31. Və bir dənə sıra özümdən artırdım. Yəni tək ədədlər düzüldüyü üçün. Bu da oldu ortada 25. Hə, indi görüm qanuna uyğunluq nədir bu? Ortanın əlaqəsi nədir? Deməli 1 və 5 əlaqəsi. 5 bilirəm ki 2-nin kvadratı üstünə gəlinsin 1-dir. Yəni bu bizə 5-i verir. Düzdür. Biraz səliqəli yazım. 2-nin kvadratı üstünə gəlinsin 1 verir bizə 5. Bəs 1 nədir? Hə, 1-in kvadratı düşünürəm ki, burada kvadratlar bir-bir artsın. Üstdən gəlsin, onda belə çıxır ki, 0 bərabərdir 1. Hə. 13 nədir? 3-ün kvadratı üstə gəlir nədir? 4-dür. Hə, bu niyə 0-1-4 oldu? Deməli, burada 2-nin kvadratı, burada 1-in kvadratı, burada 0-ın kvadratı imiş. Yəni, qoy 13 yazım. 13. Yəni, 1-in kvadratı üstə gəlir 1 azın kvadratı. 1 dənə azın kvadratı, 1 vaid azın. 1-in kvadratı üstə gəlir 0-ın kvadratı 1. 2-nin kvadratı üstə gəl 1 vaid az. 1-in kvadratı. Yəni 2-nin kvadratı üstə gəl 1-in kvadratı. Sonra 3-ün kvadratı üstə gəl 2-nin kvadratı. Baxın indi yazmalıyam növbəti nə yazmalıyam? 4-ün kvadratı üstə gəlsin 3-ün kvadratı. Həqiqətən də bu bizə 25 verir. 16 üstə gəlsin 9. 25. İndi isə. Növbəti məndə 20-ci sıradır. Hə, fikir verin bura. Bu 1-ci sıra. Bu 2-ci sıra. 2 ilə başlayıb. Bu 3-cü sıra 3 ilə başlayıb. Bu 4-cü sıra 4 ilə başlayıb. Fikir verin. Başlayıb kvadratlar 4 ilə. Deməli 20-ci sırada mənə 20-ci sıranı axtarıramsa 20 ilə başlamalıdır. Olmalıdır 20-nin kvadratı üstə gəlinsin bir az 19-un kvadratı. Vəssalam. Bunu hesablasam cavabı tapacağam. 20-nin kvadratı 400 üstə gəlsin 19 19 oranında 361 eləyirsə bilməmsə. Bu deyilir neçə? 761. Yəni, cavab B variantı. Təbii ki, başqa yolda var. Yəni, mən burada belə bir qanuna uyğunluq tapdım. 34. Bu da maraqlı sualdır. Təbii ki, buna da başqa bir yol deyəcəm, təbii ki. Düşünürəm ki, başqa yol düşünüblər. Deməli, AVS-i A çevrəsinin diametri 3-dür. B çevrəsinin diametri 2-dir. C çevrəsinin diametri 1 cm-dir. Yəni, söhbət diametrdən gedir, ha. Rəngləmişsən, sahəsini tapın. Bu yaşıl olan ərazinin sahəsini istəyir. Mən nə edəcəm? Mən burada bunu quracam. Bunu quracam burada. Və. Belə. Belə qursam.
2'yi verin. Biraz sergisiz kurdum tabii ki. Baxın, belə qursam, biraz oxşatsam. Bu elə, baxın, baba, burada yaranmış hissə. Burada yaranmış hissə. Elə burada yaranmış hissədir. Yəni, hər bir şey düz gələcəyini fikir verin. Burada yaranmış hissə, burada yaranmış hissədir. Yəni, oxşuyur, amma oxşama ilə deyil də. Burada biz onu sübut eləməliyik. Baxaq. Deməli, mən bu çevrəyə baxsam, bu böyük bir dənə çevrə alınır burada. B çevrəsindən söhbət gedir. Fikir verin, burada B yazılır. Bizə demişdi ki, B çevrəsinin diametri 2-dir. Deməli, bunun radiusu 1-dir. Baxın, bu çevrənin radiusu 1-dir. Yəni ki, burada məsələn nöqtə qoysam. Baxın, belə. Aha, deməli, indi mən bura radiusu 1-dirsə, mən C-ni bilirəm ki, buralar 1-dir. Yox, buralar 1 deyil, 1 deyil. Bunun radiusu B çevrəsinin diametri 2-dir. Hə, deməli, buradan buraya gələn məsafə 1-dir. Hə, indi bir dənə bilmirəm ki, bu yarıya böləcək, yoxsa yox, onu hələ bilmirəm. Bilirəm ki, C-nin diametri 1-dirsə, belə çıxır ki, bunun çevrəsi 2-də 1-dir. Çünki radiusu 2-də 1-dirsə, diametri 1-dir. Hə, bura 2-də 1-lərdir. Hə, belə olan təqdirdə, nə olacaq? Deməli, burada, baxın, bu hissəni buradan ləğv edirəm. Daha lap dəqiq desək, bu hissəni buradan ləğv edirəm. Bu hissə yoxdur. Həmin o hissə buradadır. Mən bunu necə taparam indi? Rəngli hissə necə taparam? Artıq rəngli hissə nə deməkdir? Yəni, rəngli hissə bu rəngli hissədən, ümumi B-dən bu ağ hissəni çıxmaq deməkdir. O ağ hissəni çıxsam, rəngli hissə tapılacaq. Düzdür. Ağ hissənin də, belə deyək də, radiusu neçədir? 2-də 1 olan bir dairədir. Hə, 2-də 1 olan dairədirsə, biz bilirik ki, deməli, PR kvadratı nə hesablanır? Sahə. Yəni, sahə PR kvadratı nə hesablanır? Ona görə, 2-də 1-dir. 2-də 1-in kvadratı eləyir, deməli, 4-də 1 pi qaldı, 4-də 1 pi. Yəni, bu söhbət bundan gedir, bunun sahəsi 4-də 1 pi-dir. Bəs, ümuminin sahəsi nədir? Ümuminin sahəsi də ki, biz bilirik ki, çevrənin, B çevrəsinin diametri 2-dirsə, radiusu 1-dir. Radiusu 1 olan, belə deyək, radiusu 1 olan, çevrənin diametri də ki, 1-in kvadratı 1 pi. Bir dənə pi. Deməli, bu böyük çevrədir. Bu da kiçik çevrədir. Baxın, böyük çevrə ümumilikdə 1 pi-dir. Balaca yer 4-də 1 pi-dir. So, deməli, biz oranı tapmaq istəyirəm. Bu rəngli hissəni tapmaq istəyirəm. Məsələn, ümumidən, yəni 1 dənə pi-dən 4-də 1 pi-ni çıxmalıyam. Deməli, çıxır ki, pi çıxılsın 4-də 1 pi bərabərdir 4-də 3 pi-yə. Məsələn, cavabım 4-də 3 pi, yəni B variantı olur. İndi təbii ki, başqa yolu da var. Oradan da 4-də 3 pi-ni yəqin ki, alarsınız. 35. Bu da maraqlı sualdır. Fikirin, bu da maraqlı sualdır. Bu da qanuna uyğunluq tutdum mən burada bir. Deməli, mənə deyir ki, 1 kilogram, 2 kilogram, 4 kilogram, 8 kilogramlıq daşlar var əlində. Ancaq bunlardır. Deməli, satıcı bu daşdan yalnız bir gözünə qoymaqla fərqli çəkilər əldə eləmək istəyir. Bildiniz necə? Yəni ki, tərəzinin gözünə qoyur və fərqli-fərqli çəkilər əldə eləmək istəyir. Deyir ki, neçə fərqli çəki əldə eləyə bilər? Neçə fərqli çəki əldə eləyə bilər? Bütün çəkilərin sayı. Mən birinci bunu. Tapım görüm, 1 kilogramı ala bilər. 2 kilogramı ala bilər. Bəli, ala bilər. Promo 2 kilogram. 3-ü ala bilər. Bəli, ala bilər. 1 kilogram, 2 kilogram, 3 kilogram. 4 promo 4. Deməli, 5. 5-i ala bilərmi? Bəli, 1 ilə 4 qoysa 5 alar. Sonra 6-nı da alar. 2 ilə 4. Yəni, söhbət bunlardan gedir də. Bax, bu kilogramlardan istifadə eləyib. Mən orada çəki yaratmalıyam. 2 ilə 4-ü qoysam 6 olar da. 7-ni eləmək üçün mən 1-2-4 qoyaram. Olar 7. 8-i qoymaq istəyirəm, promo 8. 9-u qoymaq istəyirəm, 1 ilə 8. 9-u da qoya bilərəm. 10-u qoymaq istəyirəm, 2 ilə 8. 11-i qoymaq istəyirəm, 1-2-8. 11 də olar, 11 kilogram da yarada bilərəm. 12 kilogram 4 ilə 8-i qoysam, 12 kilogram da yarada bilərəm.
Sonra 13 koymak istəyirəm 1.48. 13 kilogram yarada bilərəm. 15 kilogram deməli 15 kilogram hamısı bir yerdə də deməli. Bütün 1 2 4 8 toplasam 15 kilogram. Hə. 16 kilogram və ondan sonrakıları yarada bilmərəm. Çünki 16 kilogram üçün mənə elə bir dənə 8 lazımdır. Tutaq ki, hamısını toplasam elə 15 eləyir də. Yəni bu 16 kilogram necə ola bilər ki? Hə. Onda mənim neçə cavabım alındı? Yəni ümumilikdə neçə kilogram aldım mən? 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 də yarada bilərdim. 14 14-ü yaddan çıxartdım. 14 də var burada. Deyəm. Yəni 2 4 8 14. 14 də var burada. 1-dən 15-ə kimi saymaqdırsa, deməli 15 dənə çəki yarada bilərəm. Yəni cavab A variantı 15. Hə, bəs bunu mən bir-bir sayacağam yoxsa yox? Bir-bir saymayacağam. Fikir verin, burada 1 2 4 8 gedirsə, yəni 2 vura-vura gedirsə, deməli əvvəldən bunun qısa yolu mən belə düşünürəm ki, 1, 2, 4 və 8-i toplasaq, elə cavabımızın 15 olduğunu görərik. Niyə belə olur? Tutaq ki, 1, 2, 4 götürəm indi. Tutaq ki, məndən sualda 1, 2, 4-ü soruşur. Onda mən 1 kilogram yarada bilərəm, 2 kilogram yarada bilərəm, 3-ü də yaradaram, 4-ü də yaradaram, 1 ilə 4, 5-i də yaradaram, 6-ını da 2 ilə 4-ü yaradaram, 7-ni 1, 2, 4-ü yaradaram, amma 8-i yaradan mənəm, diyanıram. Nə qədər oldu? 7 kilogram. Necə tapdım qısa? 1, 2, 4-ü toplamaqla yeni 7 cavabını alıram. Deməli, məncə burada qanuna uyğunluq, qanuna uyğunluq. Elə sadəcə burada verilən ki rəqamları, yəni 1-i, 2-ni, 4-ü, 8-i toplamaq kifayətdir ki, 15 fərqli çək əldə eləyək. Yəni cavab A variantı. Demək, 36-cı sual. Hə, bu çox maraqlı sualdır, fikir verin. 3 balın, yəni dəyərində, bəli, 3 ballıq sualdır. Hətta mən deyərdim 5 ballıq sualdır. Yəni biraz çətin sualdır bu. Yəni uşaqlar üçün, şagirdlər üçün biraz çətin sualdır. Deməli, bizdə ümumiyyətlə bura yazım. X üstdən gəlsin, Y üstdən gəlsin, Z bərabərdir 12 şərti verib. Biz X, Y, Z-ə 1-dən 7-yə qədər ədəd verə bilərik. Yəni bu tənliyi ödəyən ancaq 1-dən 7-yə qədər ədədlər verə bilərik. Fikir verin, bunu mən belə bir şey eləyim. Yəni, ancaq 1-dən 7-yə qədər ədə bilərik, 1-nə bərabər olarsa. Təbii ki, bərabər ola bilər. Yəni, x, y-ə bərabər ola bilər. 5-5 götürə bilərəm. Amma 1, 2, 3, 4, 5, 6, 7, 8, 7 ola bilər. 8 ola bilməz daha, ondan çox ola bilməz. Belə, indi bu tənliyi ödəyən həllər çoxluğunun sayını tapmaq istəyir. Təbii ki, bunu bir-bir yazsaq, çətin olacaq. Təbii ki, bir-bir yazacağım, sadəcə müəyyən bir yerə qədər. Deməli, mən x-a ən azından 1 versəm, y-qada tutaq ki, 2 düşünürəm, onda nə olur? 1, 2, 3 olur, z-ə gələ 9 verim ki, 12 olsun. Düzdür. Amma 9 məndə yoxdur, deməli 9 halı yoxdur. Ümumiyyətlə, 1, 2 halı yoxdur. Mən y-qa indi artıq 3 versəm, 4, z-ə gələr düşür 8. Bu halda mümkün deyil. Deməli, mən 1, 4-dən başlamalıyam. 1, 4 verirəm 5, z-ə gəldi 7. Hə, indi mən burada belə bir şey əldə elədim. 1, 4, 7 verdim. Amma, bunların yer dəyişməsi də ola bilər. Yəni, 1, 4, 7, 1, 7, 4, sonra əvvəldə 4 gələr, 4, 1, 7, 4, 7, 1 və onların yer dəyişməsi hamısı 6 dənə hal eləyəcək. Bunun birini göstərirəm, digərlərini göstərməyəcəm daha vaxt baxımından. Məsələn, 1, 4, 7, 1, 7, 4, sonra 4, 1, 7. 4, 7, 1. Sonra 7 ilə başlayanlar. 7, 1, 4, 7, 4, 1. Necə nə oldu? 1, 2, 3, 4, 5, 6. Yəni, 3 dənə ədəd fərqli ədəd. 3 dənə fərqli ədəd veribsə, bunların bir-birinin arasında yerləşməsindən alınan ədədlər 6 dənə olacaq. Yəni, bir-bir saymırıq onları. Sonra, düşünürəm ki, mən burada 1 verdim, 4 verdim. Bəlkə 1-dən 5-dən var. 1 versəm, 5 versəm, bu olacaq 6. Z-ə payına 6 qoyacaq, bəli, bu halda var. Deməli, 1, 5, 6 halı da var. Bunlar da eyni zamanda fərqlidirsə, 6 cür ədəd alınacaq buradan da. İndi düşünürəm ki, 1, 6 olsun. Burada düşünürəm ki, 1, sonra 6 olsun. Təbii ki, bu verdiyim ədədlər X-a, Y-a, Z-ə verdiyim ədədlərdir. 1, 6 ilə olsa 7 olacaq. Burada təbii ki, 5 düşəcək. Amma bu təkrarlanacaq artıq gördüyümüz kimi. Deməli, 1, 6 yoxdur. 1, 7 düşünsəm, təbii ki, burada 4 düşəcək. Gedib bundan təkrarlanacaq, təkrarlar olacaq. 1, 8 versəm, 8 yoxdur. Daha artıq 1 qutarıb. Deməli, 2 ilə başlayırıq. 2, təbii ki, 1 verməyəcəm, əvvəldə yoxlamışdım. 3 versəm, 2, 3, deməli, 5 elədi.
12'ye satmaq üçün 7 satışmır. 7 versəm eləyəcək 12. Bəli. 207 fərqlidir. Deməli bunun da yerləşməsi olacaq 6 dənə ədəd. İndi 2 4 niyə vermirəm? Verirəm 2 4. 2 4 verirəmsə, deməli 6 çatışmır. 2 4 6 olacaq və 2 4 6-nın da fərqli olduğu üçün rəqəmlərin yerləşməsi 6 dənə ədəd olacaq. Sonra təzədən 2 5-ə baxsaqmı? 2 5 versəm deməli 7. Bəli. 2 5 versəm 7 eləyəcək. O da 5 yazmalıyam təzədən. Bu da olacaq 12. Amma burada diqqət. 2 5 vermişəmsə, 5-lər təkrardırsa, ancaq 2-nin yerinə baxacağam. 2 əvvəldə gələn halı, 2 ortada gələn halı, yəni 5-lərin fərqi yoxdarı düşür və 2-nin axırda gələn halı. Neçənə hal oldu? 1 2 3 dənə hal. Deməli, əgər eyni rəqəmdən bir dənə təkrar olunursa, burada 3 dənə ədədimiz yaranacaq. Burada 3 hal. Burada 3 hal. Sonra 2 6 halı, 2 versəm 6 versəm 8 və burada 4 alınacaq, amma onu təkrarla hesablamışıq. 2 4 6-da hesablamışıq. 2 7 halını da hesablamışıq. 3 olacaq. Daha 2 ilə qurtardıq. 3. 3 versəm, deməli 2-ni yoxlamışam. Deməli 3 versəm 4 verim indi. 3 4 versəm 7 və 5 yazmalıyam. 3 4 5 halını mən yoxlamamışam. 3 4 5 fərqli ədəd olduğu üçün burada bir 6 dənə ədəd alınacaq. 3 4 5, 3 5 4 fərqi. Baxın, sonra nə edə bilərəm? Deməli, sonra hansı hala baxa bilərəm? 3 5 vermişəm. 3 6 deməli 3 6 olsa, bir dənə də 3 yazmalıyam ki, 9 deməli 12 olsun. Ha, burada fikir verin nəyə? 3 6 3 vermişəm. Amma 3-lər təkrardır deyə bayaqki söhbət 255-dəki kimi. Bu 3-lər təkrar olduğu üçün burada artıq 6 yox, 3 dənə hal olacaq. Yəni 6-nın əvvəldə gələn halı, ortada gələn halı, sonda gələn hallar. 3 dənə hal. Buradan deməli 4-lə 1 yox, 2 yox, 4-lə 3 də yox, 4-lə demək 5 də yox, 4-lə 6 da yox və səhv eləmirəmsə hansı hallar qaldı? Hə, bir də bunların eyni olan halları. Bir dənə hal qalıb. O da x, y, z 3-ü də bir-birinə bərabərdir. Yəni hansı hal? 4 halı. Qaldı 4 halı. Onu da mən deməli buradan yazım. Baxın 4, yəni 3-ü də 4 olsun ki 12 olsun. Bax bu da bir dənə hal. Bu da bir dənə hal. Məncə bitdi. Yəni fikrim bu qədərdir. Bitdi. Deməli neçənə hal oldu? Neçənə 6 var burada? 1 2 3 4 5 dənə 6. 5 dənə 6 üstdən gəlinsin. Deməli 3 dənə sayaq. 1 2 2 dənə də 3 üstdən gəlinsin. Bu halı unutmayaq. Eyni bərabər hallar. 3-də bir-birindən. Yəni 4-lər. Üstdən gəlsin 1. Bərabərdir. Deməli 5-i 6-ya varanda 30. 36 o da 1. 37 tapdım mən. Yəni cavab A variantı qeyd edirəm. 37. Onsuz da C ilə D variantları ola bilməz. 37 bunlardan böyüdür. 42 halı düşünmürəm olsun. Yəni cavab 37 ola bilər. 99%. Yaxşı sual idi. Demək 30. 7-ci sual. Aha, bu da yaxşı sualdır. Yəni dəyir, 3 ballığa dəyir. Deməli, nə edəcəm? Mən burada nə edəcəm? Deyir ki, bizə 5 5 ölçülü, yəni hər tərəfə 5-dir. Hər tərəfə 5-dir. 120 5 dənə kub var burada hal-hazırda. Yəni bunlar oyur çıxardacaqlar onlarsız. Deməli, daha sonra şəkildə rəngləmiş hissə qarşı tərəfə qədər oylara dəşilik çıxarılır. Deməli, baxın, burdan tutaq ki, 5 dənə kub var da burada. Fikir verin. 1 2 3 4 5 dənə. Bu 5 dənə kub aşağı doğru və yaxud da burdan öndən arxaya doğru, sağdan sola doğru, soldan sağa doğru hamısı çıxarılır. Burada yəqin ki, kubların sayı 125 idi, azalacaq. Və alınan fiqurda, burada belə bir fiqur alınıb, yəni artıq çıxardıblar kubları, böyüyən kubları. Neçə 1-1-1 ölçülü vahid kublardan ibarət olacaq? Aha, neçədən kub qalacaq deyir yəni. Mən bunu necə eləyəcəm? Mən bunu, baxın, belə eləyəcəm. Təbii ki, başqa yolu var, amma mən belə rahat görüm deyə mən bunu belə eləmişəm. Baxın, belə eləmişəm. Hə, mən indi baxın, burada neçədən kub var? Baxın, burada neçədən kub var? Təbii ki, 5. 5 də belə. 25 dənə. Hə, oradan mən indi sayacam. Fikir verin. Oradan mən sayacam. Nəyi sayacam? Baxın, məsələn, birinci bu yüzə baxıram. Ancaq, bax, bura baxıram. 25 dənədir. Onun. Neçəsi getdi? 1, 2, 3, 4, 5 dənə kubu buradan gediblər. Nə qədər qaldı? 20 dənə kub. Hə, axı bunun bu tərəfində də var olunan. Bax, bu istiqamətdə. Elə bil ki, burayla, bu yüzlə, bu yüz qarşı-qarşıya oyla gedəcəklər. Orada da, şey deyim, baxın, bu ərazidə də 25 dənə kub idi, amma 5-i gedəcək. Qalacaq 20. Bu belə. Yəni, bu 2 dənə 20-ni elə bunu buradan tapdıq. İndi keçirəm, baxın, bu hissəyə. Şey deyim, bu hissəyə. Bu hissədə diqqət olmaq lazımdır. Baxın, bax, bu hissədə deməli
Bak buradan baksam elə, bak üst hissəyə baksam, neçədən kub gedəcək? 4 dənə kub əmələ gələcək də, çünki biri gedəcək. Fikirin bu buradan çıxarıldı. Nə qədər qaldı? 4 dənə. Sonra bak bu var ha. Elə burada da 4 dənə. Niyə? Çünki bu aşağı doğru ovla-ovla gedir axı. Çıxarda-çıxarda gedir. Həmin kubların hamısını çıxarda-çıxarda gedir. Elə burada da 4 dənə olacaq. Yəni 5 dənə yox, 4 dənə. Çünki buradakı kub aşağı doğru çıxarda-çıxarda hamısını gedir. 5 dənə kubu çıxardır oradan. Deməli, bunu belə düşünə bilərik. Baxın, mən bayaq demədim burada 25 dənə kub var hərəsində. 25 dənə kub var. Bu 5-ini buradan çıxartdı, tutaq ki, ən yaxşısı budur. 5 dənə 25-dən 5 çıxdı. Qaldı 20. Amma bu da qıraqlardan 2 dənə çıxardacaq. Digər tərəfdən də qıraqların 2 dənə çıxacaq. Qalacaq neçə dənə? 16 dənə. Fikrin bir-bir sayanda da 16 alacaq. Burada 4 dənə kubu var. Burada 4 dənə. Burada 0. Çünki hamısını çıxardı. Burada 4 dənə. Burada 4 dənə. 4 dənə 4 neçə eləyir? 16. Hansı qayda ilə rahatdırsa, yəni bir-bir saymaqla, məncə bir-bir saymaqla görünür hamısı. Amma bir-bir saymaq istəmirsə, biz bilirik ki, bunun hərəsində 25 dənə kublar var. 25 dənədən buradan elə 5 dənə nağd gedəcək, çünki aşağı doğru hamısı gedib. Amma yerdə qalan qıraqlardan da ikisi gedəcək, digər tərəfdən qıraqlardan da ikisi gedəcək. Yəni artıq 20-dən də 4-ü çıxacaq amma qıraqları. Eləcək 16. Elə də baxa bilərəm. Baxaq. Sonra ikinci də eyni qaydanı prinsipindən bu bir sətrə baxsam, elə 3 dənə buradan gedəcək. Nə qədər qaldı? 2 dənə kub qalacaq. Bir bura, bir buradakı, bir qıraqdakı 2 dənə. İndi məsələn bu sətrə baxsam 0. Çünki hamımız ovuldu getdi. Ovuldu getdi. Ovuldu getdi. Ovurdu getdi. Aşağıda təbii ki 3 dənəsi gedibsə qalacaq 2 dənə. Belə. Sonra eyni prinsiplə, eyni prinsiplə. Burada yenə 4 dənə, burada yenə 4 dənə, burada 0, heç nə qalmadı. 4 dənə, 4 dənə. Yəni 16 da burdan. Bunu yaddan çıxardaq, burada 2 yazdıq. Daha doğrusu 2 yox, 4. Burada 4, çünki 2 2. Hə. Burada isə biz bayaq tapmış. Vəssalam. Deməli 20 16, 4, 16, 20. Bunları toplayacaq. Neçə eləyir? 20 ilə 20 eləyir 40. Üstdən gəlsin. Deməli, 16 ilə 4 yenə 20 eləyir. Bir dənə də, deməli, bunları topladım. Bir dənə də 16. Bir dənə də toplasın 16. Neçə eləyir? 60 o da 16, 76 mənim cavabımdır. Mənim cavabım 76-dır. Yəqin ki, düzdür. Çünki 76-dan böyük cavabı yoxdur. Sonra 38-ci sual. Aha, burada da bir qanunluğunu tutmaq lazımdır. Fikir verək, fikir verək. Rahat suala oxşuyur, amma qanunluğunu tutandan sonra da. Yəni, bu elə suallardır ki. Məsələn, birinci şəkildə 3 dənə həmin o qırmızı nöqtə var. Həmin o qırmızı nöqtə 3 dənədir. İkinci şəkildə diqqət eləsək. Deməli, 1, 2, 3, 4, 5, 6 dənədir. Düzdürmü? Burada da 6 dənədir. Hə. Burada isə, fikir verək, baxın, burada görünmür. Burada qırmızı nöqtələr var. Kitabda düşməyib. Yəni, məndə düşməyib də. Deməli, neçə dənədir? 4 buradadır, 4 buradadır, 4 də buradadır. 3 dənə 4 neçə eləyir? 12 dənə buradadır. Fikir verin, diqqətlə fikir verin. 3-dən 6-ya, 6-dan 12-ya. 2-yə vura-vura gedib. Aha. Deməli, məndə 4-cü şəkildə. 4-cü şəkildə. Nə olacaq? 12-ni 2-yə vura. 24 olacaq. 5-ci şəkildə. 24. 5-ci şəkildə soruşur. Aha. 5-ci şəkildə soruşur. Deməli, 5-də də deməli, 24-ü 2-yə vura 48 olacaq. Yəni, cavabımız nədir? C variantı 48. 2-yə vura-vura gedir. Bunun səbəbi nədir? Onu göstərək. Məsələn, burada bir, belə bir düz xətt çəksəm, növbəti də, məsələn, birinci olsun bu. Növbəti ikincidə bu düz xətt iki yerə bölünəcək. Düzdür mü? Düzdür. Yəni, olacaq 2. Bax, elə bir ki, bu 1 idisə, indi burada məsələn bundan 1 çıxdı, bundan 1 çıxdı. 2 dənə oldu. Sonra məsələn növbəti də, baxın, bu artıq bunlar var da, yəni ikinci şəkildə bunlar var idi. Bunun hərəsi, hər qırmızı nöqtədən elə bir ki, ikisi çıxır. Hər qırmızı nöqtədən, hər nöqtədən deyə ikisi çıxır. Neçə dənə olacaq? 2 burada, 2 burada. 4 dənə. Hə, 1 idi, 2 idi, 4 idi. Neyib? 2-yə vura-vura gedir. Deməli, 2-yə vura-vura gedmək prinsipi düzdür bu sualda. Belə. 39-cu sual. Hə, bu olduğu zaman aralı sualdır. Olduğu zaman aralı sualdır. Buna da mən 3 bal yox, hətta 5 bal verərəm. İndi baxaq. Deməli, prinsip nədir? Prinsip odur ki, 1-lə qarşısında 6-dır, 2-nin qarşısında 5-dir, 3-ün qarşısında 4-dür. Və ən çox neçə ola bilər? Və təbii ki, bura belə fikir verin, belə bir şey çəkib bura. Yəni, bunun alt üzü görünmür. Görünən üzlər ancaq, baxın, bu qarşısı... Bu sol tərəfi, bunun bu və qarşısı, sağ tərəfi yuxarısıdır. Vəssalam. Bax belə. İndi, mən burada prinsip olaraq, əgər istəyirəm ki, görünən bu üzlərdə ən çox əldə eləmək üçün, mən, məsələn, altını elə yara yazmalıyam ki, bir gizlənsin. Bir gizlənsin.
Onun əvəzinə böyük bir ədəd olsun. Yəni, mən məsələn, 6-nın 1-ni buraya yazacağım. Niyə? Çünki 1 burada bu üzə düşəcək, gizlənəcək, görünməyəcək. Aha, 6-nın 1-i oraya yazıram. Həmçinin eyni prinsipinin 6-nın 1-ini bura, 6-nın 1-ini bura yazıram. Çünki 6 hissə görünmür, 6 hissəsi görünmür, 6 hissəsi görünmür və 1 ora düşür. Az rəqəmlər ora düşsün. Aha, deməli artıq mən bu kublara 6 yaza bilmərəm. 3 dənə 6 yaza bilərəm artıq. Bu kub və bu kub. Düzdür, düzdür. İndi mən bura bir 6 yazsam, onun qarşısında 1 yazacam. Görünmür deyə, bax buradan belə bir şey, belə bir biraz aşağıdan. Aşağıdan bura görünməyəcə 1 yazmışam. O 1-i mən burada qeyd eləyəcəm, yəni qabağında. Düşünün ki, qabağında da o 1. Sonra digər 6-nı mən fikir verin. Digər 6-nı mən demək. Digər 6-nı mən bax bura yazsam qabağında 1 görünəcək. Ondansa mən 6-nı bura yazım. 1 gəlib düşsün bura görünməsin. Düzdürmü? Onda eyni prinsiplə, eyni prinsiplə. Mən 6-nı bura yazım ki 1 gəlib düşsün bura görünməsin. 6-nı mən bura yazsaydım qabağına 1 düşərdi. 1 rəqəmi azdır. Aha. Aha. Altıları artıq mən yerləşdirdim. Hətta birin biri də çıxdı. Deməli, mən indi gedim nəyə? 5-ə. Bəli, 5-ə. 5-i necə eləyim? 5-i. 5-i bura yazsam, 5-i bura yazsam. 2 gəlib düşəcək bura. Onda 4-ü bura yazsam, 3 düşəcək onun qabağına. Aha. Deməli, mən 4-ü bura yazım, 3 düşsün qabağına. 4-ü bura yazım, 3 düşsün onun qabağına. Onda mən bura nə yazım? Təbii ki, 5 yazım. 2 yaza bilərəm, 5 yaza bilərəm. Amma 5-i yazım, böyle olsun. 2 gəlib düşsün, burada gizlənsin. Aha. İndi eyni prinsiplə mən təbii ki, 5-i bura yazım. Artıq bu kub, bu kub və bu kub dolub. Nə edə bilərəm indi mən? Bura mən deməli 5 ilə 2-ni də yazaram. Hətta, belə deyək də, 4 ilə 3-ü də yaza bilərəm. Anonsu da 7 verəcək. Təbii ki, 5 ilə 2-ni yazsam da 4 ilə 2-ni 3-ü yazan cəmlər 7-dir də. Burada təbii ki, 5 ilə 2-ni də yaza bilərəm, 4 ilə 3-ü də yaza bilərəm. Fərqi yoxdur. Onsuz da cəmlər 7 verəcək. Qarşı yüzlərin cəmləri. Okey. Onda mən bunları toplasam. Baxın, buranı və buranı toplasam. Neçə verəcək? Buranın deməli cəmi verəcək bizə 18. 18. Sonra buranın cəmi verəcək bizə neçə? 18, o da 7. 25. Bir dənə diqqətlə hesablayayım. Buranın cəmi verəcək, burada çox ədədlər. Deməli, 10, o da 10, 20, o da 10, 30, o da 10, 46 hesabladım, məsələn, bilmirəmsə. 46. İnşallah düz hesablamışam. Deməli, mən bunları toplasam, 46, 25, 60, 71, o da 18, 89. Yəni, mənim cavabım 89-dur. Təbii ki, 89 tanmışamsa A ilə B deyil. 91 cavabına inanmıram olsun. Yəni, cavab məncə 89 olacaq bu formada. Təbii ki, burada mən şərti olaraq 5-2 yazmışam. Burada tapdığım ədədlər fikir və məsələn, burada tapdığım ədədlər şərti olaraq da. Onun yerinə 400 də ola bilər. Fərqi yox, 7 olan bir şeylər lazımdır. 7 olan bir şeylər lazımdır. Sonra gəldik 40-cı suala və nəhayət axırıncı sualdır. Deməli, burada prinsip nədir? Deyir ki, düz xətt üzərində, eyni bir düz xətt üzərində ədədlərin hasili 3240-dır. 3240-dır. Və müsbət tam ədədlərdir. Deməli, nə demək istəyir? Məsələn, belə vuranda 45 ilə bərabər, burada 45 ədədi var. Belə vuranda, çarpaz belə vuranda bütün hamısının hasili 3240-dır. Bir-birindən fərqli olduğuna görə ədədlər 45 ədədin ətrafında bu 8 ədədin cəmi ən çox neçə ola bilər? Aha. Bizə biz nə lazımdır? Bizə lazımdır ki, məsələn, tutaq ki, bu 2 dənə xanaya, məsələn, belə deyək də, bu 2 dənə xanaya nə düşəcək? Hasil neçə olacaq? Və yaxud da bu 2 dənə xana fərq yoxdur. Hasillər bərabər olacaq. Amma 3240-ı 45-ə gəl birinci bölək. 3240-ı bölək 45-ə. Bölək 45-ə. Neçə eləyər? Deməli, 8 olmaz. 7 dəvə 5, 35. 3 yadda 28, o da 3. 31. Bu da neçə eləyər? 60. Düz hesabladım, görürsən. 90 eləyər, deyəsən. 90. 90-da 2 dəvə. 72. Yəni, bu 2 dənə xananın hasili 72-dir. Bu yuxarıdakı 2 dənə xananın hasili 72-dir. Çarpaz bu 2 dənə xananın hasili 72-dir. Digər tərəfdən çarpaz bu 2 dənə xananın hasili 72-dir.
Yəni bir sözlə buraya elə bir ədədlər yazmalıyam ki, amma biz bir düz xətt üzərində. Hasil deməli 7 olsun, 72 olsun. Hasil 72 olsun. Mən də 72-ni necə yaza bilərəm? Təbii ki 72-nin vuruqları şəklində yaza bilərəm. Bu da deməli 1 vurulsun 72-dir. 2 vurulsun 36-dır. 3 vurulsun deməli 24-dür. 5-i bölünməz. 4 vurulsun 18-dir. 5 yoxdur. 6 vurulsun 12-dir. 7 8 8 vur 9. Və salam. 8 vur 9. Bunlardan seçməliyəm. Mən seçirəmsə böyük ədədi seçərəm də. Yəni biri götürərəm 1 ilə 72. Birini götürərəm 2 ilə 36, birini götürərəm 3 ilə 24, birini götürərəm 4 ilə 18. Və cəmləri böyüdərəm. Və salam. Yəni bu ədədlərin cəminin ən çox neçə ola bilər? Burada verilən ədədlərin toplamaqla. 1-i 72-ni, 2-ni 36-nı, 3-ü 24-ü, 4-ü 18-i toplamaqla. Gəlin toplayaq. 1 ilə 72 bizə 73 verər. 2 ilə 36, deməli 38 verər. Deməli 3 ilə 24, 27 verər. 4 ilə 18 də bizə 22 verər. Bunları hamısını toplasam, neçə eləyər? Deməli 10, 22 yadda. 14, o da 2. 16. 160 aldım. İndi hesab səhvi yoxdursa, cavab olacaq A variantı 160. Hələlik bu qədər dostlar. Digər videolarda görüşənədək.